Daxili Şərh Nazirliyinin Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsi əməliyyatlar keçirib və dövrüydən 15 tondan artıq narkotik vasitə çıxarılıb. Əməliyyat Sabunçu rayonu Maşdağa qəsəbəsində yerləşən istixanalarda reallaşıb. Əməliyyat tədbiri nəticəsində Zülfüqar Heybətov Əli Hüseyn Mahmudov və Nofel Abdiyev saxlanılıblar. Sülfüqar Heybətova məxsus bağ sahəsinin həyətindəki istixanalardan baxış zamanı onun adları çəkilən digər şəxslərlə birlikdə əkdiyi, ümumi çəkisi 11 ton 127 kq olan 7380 ədəd çatənək yolu aşkar edilib. Həmçinin bağ sahəsinin yardımçı otaqlarından əlavə olaraq 38 kq marixuana, 2 ədəd müvafiq sənədləri olmayan oft fəngi və 17 ədəd patron aşkar olunub. Saxlanılan şəxslər ifadələrində narkotik tərkibli bitkiləri bu ilin aprelində əktiklərini bildiriblər. Aprel ayının 15-ində hazırlamışam yerləri. Çetindək yollarda tun hazırlayıb qoymuşam. Yetirmişəm. Əlbəttəm olub ki, qurutum satdım onu. Baş İdarənin əməkdaşları Sabunçu rayonu Maşdağa qəsəbəsində Hafiz Daşdəmirovda saxlayıblar. Onun həyətindəki istixanalarda yetişdirdiyi 4 ton 573 kiloqram çəkidə 4676 ədəd çatənəkəlo, 93 kiloqram çatənə bitkilərinin hissələri, 33 kiloqram marixuana aşkar edilib. Əkib bəzərdim, qulluq elədim, böyüttüm. Məqsədim qurudub satmaq idi. Qeyd edildik ki, keçirilən daha bir əməliyyat zamanı baş idarənin əməkdaşları tərəfindən ümumilikdə 15.700 kq çəkidə 12.056 ədəd çatənəkə yolu 164 kq marixuana və çatənə bitkisinin hissələri qanunsuz dövrlədən çıxarılıb. Aşkar olunan faktlarla bağlı Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanılıb və saxlanılan şəxslər tutularaq istintaqa gətirilib. Cinayət işləri üzrə istintaq və əməliyyat tədbirləri davam etdirilir.